Quran buyurur, Allah istədiyi kəsə hikmət bəxş edər. Hikmət bəxş olunubsa, ona çoxlu xeyir verilmişdir. Ağız sahiblərindən başqa heç kəs nəsihət qəbul etməz. Hikmət hər bir qəlbin işığıdır. Əli əleyhissalam söyləyir, hikmət qəlbdə bitən, dildə baş verən bir ağacdır. Hikmət müdriklərin gülzarı və aqillərin seyrəngahıdır. Ümumiyyətlə, hər kəs hikmətinə görə tanınarsa, gözlər ona vüqarlı əzəmətlə baxar. Həzrəti Loğman hikmət sahibidir. Və Həzrəti Loğmanın oğluna nəsiyyəti var. Oğlum, hikmət öyrən ki, hörmətli olasan. Çünki hikmət dinə yönəldər insanı. Qulu azad insanların müqabilində şərafətli, yoxsulu dövlətlilərdən uca edər. Kiçiyi böyükdən qabağa salar. Mömin insan bir hikmətli söz eşidərsə, bir ilin ibadətindən üstündür. Çünki insan hikmətli söz eşidəndə qəlbi sakitləşir. Rahat olur insan. İnsan hikmətli söz eşitməsə, elə bil ki, nə isə itirib. İmam Cəfər Sadiq əleyhissalam söyləyir, həqiqətən hikmət dini tanımaqdan və dərk etməkdən ibarətdir. Kim dində fəqih və dərrakəli olsa, o hikmət sahibidir. Həzrəti Loğmana sual etdilər, hikmətin özəyi nədir? O da cavabında söylədi, bildiyim xislət barədə soruşmaram və mənə aid olmayan xislət üçün özümü zəhmətə salmaram. Hədisdə var, hikmətin əsası Allahdan qorxmaqdır. Yaxşı rəftar etmək də hikmətin zirvəsidir. Sözlərin ən yaxşısı Allahı yad etmək, hikmətin əsası da Allaha itayət etməkdir. İnsan öz nəfsi istəklərinə və şəhvətinə qalib gələrsə, kamillik dərəcəsinə çata bilər.